Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Təxminən 4 ay əvvəl Şəkinin Baqqal kəndini Şəki-Qax magistralına birləşdirilən yolda təmir işlərinə başlanılıb. Ancaq daha sonra iş yarımçıq qoyulub. Teleqraf.com xəbər verir ki, bu müəmmalı fəaliyyətin səbəbləri bəlli deyil. Kənd sakinlərinin verdiyi məlumata görə yol tikintisi üçün bir ay iş görülüb. Yolun üzərində müvafiq hazırlıq iş aparılıb. Yol genişləndirilib, üzəri hamarlanıb və çınqıl tökülüb. Bir sözlə, asfalt çəkilməsi üçün bütün lazımi işlər başa çatdırılıb. Ancaq nədənsə iş qəfil dayandırılıb. Bir neçə gün sonra əraziyə gətirilmiş texnika tədricən aparılıb. Halbuki işçilər yola asfalt töküləcəyini bildirirdilər. Hətta onlar ərazini tərk edərkən bir müddət sonra yenidən qayıdacaqlarını deyiblər. Daha onları görən olmayıb. Sakinlər kəndi magistrala birləşdirən yol tikintisinin yarımçıq qalması ilə bağlı şikayətlərini bildirirlər. Onlar hazırda yolun əvvəlki ilə müqayisədə daha pis vəziyyətdə olduğunu, bu yoldan istifadə edə bilmədiklərini qeyd edirlər. Problemlə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli ilə əlaqə saxladıq. O bildirdi ki, həmin yolda hər hansı yenidən qurma və ya təmir işi icra olunmayıb. Stat. Sadəcə olaraq, atmosfer yağıntılarından müəyyən torpaq yatağında problemlər yaşanmışdı. Material verilib, yol yatağının müəyyən hissələri bərpa olunub. Ümumiyyətlə, həmin yolun əsaslı şəkildə yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramına daxil edilib. Şəki rayon icra hakimiyyətindən isə məsələ ilə bağlı məlumatlı olmadıqlarını bildirdilər. Ümumiyyətlə, həm Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi, həm də Şəki rayon icra hakimiyyəti Baqqal kəndini magistrala birləşdirən yolda aparılmış işin həcmini və əhəmiyyətini kiçiltməyə səy göstərdilər. Bunun səbəbi isə bizə məlum deyil. Onura qeyd edək ki, Şəki rayonunun Baqqal kəndi çox gözəl bir ərazidə, həm turistik baxımdan səfalı, həm də Şəki-Qax yolu İpək yolunun üstündə yerləşir. Buna baxmayaraq, kənddə yaşayış səviyyəsi çox aşağıdır. Kəndin yolu bərbat vəziyyətdədir. Qaz xətti yoxdur, internet çəkilməyib. Baqqal kəndi ilə 2-ci Biləcik kəndlərinin bələdiyyə qurumları birləşdirilib. Eyni bələdiyyənin tərkibində olan iki kənddən birinə, 2-ci Biləcik kəndinə qaz çəkilsə də, Baqqal kəndindən mavi yanacağı əsirləyiblər. Qazın olmaması isə meşə massivinə dəhşətli zərbə vurur. Dəfələrlə Baqqal kəndi ilə bağlı məsələ aidiyyəti qurumlara çatdırılıb. Kənd sakinləri tezliklə problemin həll olunacağı günü gözləyirlər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.